Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün səhər saatlarında Füzuli rayonu Fövqəladə Hallar Nazirliyinin şəhərci yaxınlığında ağır yol qəzası baş verib. Oxu24.com xəbər verir ki, 1974-cü il təvəllüdlü Araz Fazıloğlu Nəzərovun idarə etdiyi Mercedes markalı avtomobili aşıb. Nəticədə sürücü və sərnişini 1989-cu il təvəllüdlü İlkin İmdadlı hadisə yerində həyatlarını itiriblər. Əldə edilən məlumata görə qəzada vəfat edən şəxslərin ikisi də Azərbaycan ordusunun zabitləridir. Araz Nəzərov mayor İlkin İmdadlı isə baş leytinat rütbəsində xidmət edirmiş. Onlar vətən müharibəsində də iştirak ediblər və medallarla təltif ediliblər. Qəzada vəfat edən sürücü Azərbaycan ordusunun mayoru Araz Nəzərov Görənboy rayon icra hakimiyyəti başçısının birinci müavini Seymur Nəzərovun qardaşıdır. O bugün doğulduğu Görənboyun Qızılhacılı qəsəbəsində dəfin ediləcək. Allah rəhmət eləsin.